Bu Azerbaycan'la İran arasında münasebetler hemşe tarihen gergin olur. Şöyle Azerbaycan müstakil elde ettikten sonra bu gerginlik demeli müxtəlif mərhələlərdən keçirdi. Xüsusilə mərhum Elçi Bey döneminde bu çok ciddi bir karşıdurma meyilləri müşahidə olunubdu. Hatta o zaman, yani Birinci Qarabağ zamanında İran Ermənistan'a açık şekilde olmasa da ciddi şekilde yani hərbi yardım da edibdi ve bu faktlar ortada var. Xüsusilə mesela İran'da yadınızdadırsa Tehran'da danışıklar getdiği zaman da Ermeniler Şuşanı işgal ettiler. Bu da tesadüfi değildi. Yani ümumiyyətlə, İran elə bir ölkədir ki, Azərbaycanın varlığı İran üçün təhlükədir. Nədən təhlükədir? Çünki İran əhalisinin, yəni İranda rəsmi statistika yoxdur, amma qeyri-rəsmi statistikaya görə İran əhalisinin 52%-ə qədəri Azərbaycanlıdır. Hardasa bu 40-42 milyon insan demək. Bu isə, yəni əhalinin çoxluğudur. Yani biz orada İran'da etnik azlık değil, etnik çoxluğu. Ve işte tesadüfi değildi ki, yani son 1000 ildə İran hükümdarlarının büyük ekseriyeti Türk əsillidir. Yani Türkler dominant halk olduğuna göre İran'da tarihen. Ona göre hükümdarlar da Türk olur. Ama bu da tesadüfi değil. Mesela Səfəvilər, Qacarlar, Afşarlar mesela. Ha, indiki dövrdə isə İranda olan bu teokratik rejim daha çox Fars şıvonizminin müdafiəsindədir. Yəni Fars kimliyinin qabardılmasına meyilli bir rejimdir və Türk kimliyinin inkarına can atan bir rejimdir. Ancaq ikinci Qarabağ savaşında Azərbaycan qələbə əldə etdikdən sonra İranda Türk kimliyi yani faktoru son derece ciddi bir faktora çevrildi. Çünkü milli təfəkkür, milli düşünce belə deyək de, intibah dövrü yaşadı. Yani yeni bir ruh kazandı, yeni bir impuls əldə elədi ikinci Qarabağ savaşındakı zəfərdən sonra. Sizin yadınızda da o vaxt İran, Rusya'dan gelen silahlar İran üzerinden Ermenistan'a ötürülürdü. O vaxt yerli Türkler, yani İran'daki bizim soydaşlarımız bu prosesin karşısını almak için orada nümayişler geçirirdi, tətil edirdiler, maşın kervanların karşısını kəsirdiler. Yani o proses indi de devam edir. İran bize, Azerbaycan'a müəyyən radikal dini gruplar üzerinden təsir eləmək istəyir, təzyiq göstermeye çalışır. Ama Azerbaycan'ın İran'a təsir imkanları daha genişdir. Yani İran'ın argumenti budur ki, Azerbaycan İsrail ile çok yakındır ve bu yakınlık İran için tehlikedir. Ancak İran özünün Ermenistan'la ne kadar yakın olduğu hakkında danışmır veya onu perdelemeye çalışır. Mən düşünürəm ki, İran Azerbaycan müstəqilliyi elde ettikten sonra İran Azerbaycan'a yakın olsaydı ve Ermenistan'a arka çevirseydi, Ermenistan ümumiyyətlə Qarabağ'ın işgal etmeyi hakkında hiç düşünməzdi. Yani o felaketler bizim başımıza gelmezdi. Ama çok təəssüf ki, İran o vaxta anti-Azerbaycan mövqeyindeydi. Bugün de anti-Azerbaycan mövqeyindədir. Ve hal-hazırda yani İran'dan səslənən belə deyək, müəyyən bəyanatlar, yəni anti-Azərbaycan mövqeyinin bariz nümunələri kimi ortadadır.